mahnısı gələndə. İfa Tamila Məmmədzadə. Müşayiət Xalq Çalğı Alətləri Ansamblı. 1966-cı il. Bilirsən mi niyə səndən küsmüşəm? Bilirsən mi niyə səndən küsmüşəm? Üzümə baxmadın sizə gələndə, bala üzümə baxmadın sizə gələndə. Buna görə bu dostluğu pozmuşam, buna görə bu dostluğu pozmuşam. Kən baxırsan üzbə üzə gələndə, bala kən baxırsan üzbə üzə gələndə. Azərbaycan radiosunun Kərəm kimi mən oduna yananam, Kərəm kimi mən oduna yananam. Dostuna dost düşmanına yamanam, bala dostuna dost düşmanına yamanam. Mən arifəm işarədən qananam, mən arifəm işarədən qananam. Kəlməni başlayıb sözə gələndə, bala kəlməni başlayıb sözə gələndə. Tanır o ceyran, dedim yalan olan mən inanmadım. Dedilər qış gəlin, qayıt bu yoldan. Əsdi yer yağdı qar, mən inanmadım. Dedilər gəl unut, o gül yanağım. Dedim sinəm üstdən çəkməyin dağını. Dedilər toydu, dedim qoy olsun. Dedilər toydu, dedim qoy olsun. Dindi saz, dindi tar, mən inanmadım abaylayım. Ay canım ay. O gündən qəlbimi təhlih sıxsa da, o gündən qəlbimi təhlih sıxsa da, başqa bir gözəli salmaram yanda. Müqəssir sən oldun, müqəssir sən oldun yarım dünyadan. Sonralar heç kəsə mən inanmadım, mən inanmadım. Şeyda deyir heç qəlbimi bilmədin, şeyda deyir heç qəlbimi bilmədin. Naz edib mən bir üzümə gülmədim, bala naz edib mən bir üzümə gülmədim. Vədə verib vədəmizə gəlmədin, vədə verib vədəmizə gəlmədin. Nə danışdın gəzə gəzə gələndə, bala nə danışdın gəzə gəzə gələndə. Nə danışdın gəzə gəzə gələndə, nə danışdın gəzə gəzə gələndə.